Mən bugün getdim icra başçısının qəbuluna. Əfsuslar olsun ki, o icra başçısının qəbuluna nazim kimi bugün orada hegemonlar var. Bir sət çəkiblər. Dedilər ki, mən elə bilirəm qəbul günü sabahdır. Onu deyirəm, bugün getmişdim ki, yazılım. Gördüm ki, o deyirlər qəbul günü bugündür. Mən də səhər 9-da getmişəm. Tez getmişdim. Nazim əfəndi bizi məni qəbula buraxmadı. Saat 12-də qəbul tutardı. Hansı ki, bugünkü gün saat 9-10-dan axşama kimi qəbul günüdür. İnsanlar İsmaili rayonunun kəndləri var, 107 kənd var. Hamısı şəhərdən deyilir ki, 40 kilometr, 50 kilometr, 60 kilometr şəhərdə mərkəzdən aralı kəndlər var. Onların gəlməsi var, onların öz fikirlərini bildirməsi var. Amma saat 12-də bitirdilər zadı qəbulu. Mən sonra Mahmud müəllimlə görüşəsi oldum. Mahmud müəllim sağ olsun, düşdü gəldi. Bütün iradlarımı ona da bildirdim. İstər su barədə, zaten su meliorasiyanın o yuxarıda kanalı pis vəziyyətdə olması, işıq idarəsinin fəaliyyəti barədə, küçələrimizin bu yuxuşa hazır olmaması və təmir işlərinin getməməsi barədə, bələdiyyənin yığdığı pulları hara xərcləyir, bələdiyyənin funksiyası nədir, bələdiyyə nəyə görə bələdiyyə hesabında olan 30 hektar torpaq ərazisi bu günləri bizim tanımadığımız bir şirkətə verir, özdə hektarın 100 manata. Niyə onu bizlərə vermir? Elə hazır 200 manata. Mən bu təklifdə də bulundum ki, Mahmud müəllim, bizə elə mənə versin onu, mən iş adamıyam da, mən də təsərrüfatla məşğulam. Mən elə onu 200 manatdan verdim, həm də yollarımızın düzəlməsində, imkansız ailələri köməkdə, xəstələrimizə köməkdə, hamısında da onsuz da biz əlimizdən gələni eləyirik, amma biz indi ondan da biraz faydalansaq daha çox kömək edərik. Yolumuza da, nə bilim, problemlərimizə də, rayonun ictimai vəziyyətinə də bizim hansısa bir tövbəmiz dəyər. Amma hansısa bir şirkət alır 30 hektarla yeri, mənim əkir, becərir, nə vergisi bilinmir, nə bir şey bilinmir. Mən fevral ayından bu günə qədər özdə başçının özünün razılığı ilə mən təklif elədim ki, mənə bir yer verin, haradasa bir 30-40 kvadrat yer verin. Mən orada ticarətlə məşğul olun. Satıcını da şəhid və qazi ailələrindən birindən götürəcəm. Və ayda hər bir iki şəhid ailəsi də verin mənə və yaxud da qazi ailəsi və yaxud da kimsəsiz. Həqiqi sosial duruma, sosial tələbatı olan insan verin mənə iki ailə. Hər birinə 300 manat da ayda mən pul verim. Demirlər işə düzəltmək. Və mən putkada deməli, mən bir nəfər işlədəcəkdim, əmək haqqısını verəcəkdim, bu problemi ortadan götürüləcəkdim. İki nəfər də şəhid və qazı ailəsi və yaxud da təhvə kimsəsiz, hər kim rayonda sosial durumu pis olan bir ailəyə, iki ailəyə kömək eləyəcəkdim. Özə rəqəmləri də demişdim, hər birində 300 manat pul verəcəkdim. Bu neçə ayda bizim hörmətli yenə o keçmiş icra başçının miraslarından qalmış arxitekturumuz mənim səyyar qoymaq istədiyim obyekti gəh əsaslı tikinti dedi, gəh şəhər salma dedi, gəh nə bilim nə dedi, bunu hamısı pul olur. Özdə bu memar Vüsaldır. Onun pul almaq haqqında məndə dəqiq məlumat var ki, o kimlərdənsə pul alır. Və onun pul alıb qaytardığının da mən şahid olmuşam. İşi pulu alıb, işi görə bilməyib və pulu qaytarıblar ona. Bunun da mən şahid olmuşam. Yəni, mən havadan söz demirəm. Yəni, bu sistemlə, bu cür işləməklə, bu günlər məyər işıq idarəsinin müdürü bizləri kabinetdən qovursa, bu günlər məyər sumelerasiya deyiləndən sonra bu şəhərin mərkəzində o kanalları təmizləmək, əgər fikir verirsə, mən bu Mahmud müəllimə dedim, Mahmud müəllim, mən bütün bu iradlarımda, çıxışlarımda, görüşlərimdə bu rayonun mərkəzində olan kanalın natəmiz və təmizlənmək zəruri olduğunu həmişə vurğulamışam. İndi təmizləyirsə çox sağ olun. Başlanılıb çox sağ olun. Amma bunlar nəyə görə bu qədər narahatçılıqlardan sorulmalı, vaxtında olmalıdır. Yəni, rayonda problemlər, valla, nə deyim, bu günlərim rayonun rəhbərliyinin asılı olan problemlər də var, asılı olmayan problemlər də var.